İlahiyatçı Yaşar Qurbanov'un təqdimatında Cümənin Bərəkəti başladı. Rəbbimizə şükürlər olsun bu gözəl cümə günündə. Rəbbimiz dualarımızı qəbul eləsin. Uca Rəbbimizin salam və salavatı olsun Peyğəmbərimizin və onun əhl-i beytin üzərinə. Uca Rəbbim bu gözəl cümə günündə kimin nə istəyarsı varsa istəyin arasına çatdırsın. Həqiqətən cümə günü çox bərəkətli, xeyli bir gündür. Duaların qəbul olunduğu gündür. Xüsusən də cümənin son saatları, yəni günəş batmağa bir saat, yarım saat qalmış. Ona görə salihlər cümə günü əsr namazından sonra ta günəş batana qədər çoxlu dualar edərdilər. Çünki duaların qəbul olduğu gündür. Bugün çox gözəl mövzulara toxunacaq. Əlbəttə ki, hər bir insanın istədiyi bir mövzu xoşbəxt həyat üçün yəni, faydalı vasitələr. Amma ilk öncə qeyd edim ki, bugün yəni 18 oktyabrdır, müstəqilliyin bərpası günüdür. Yəni bu 2022-ci ildə 15 oktyabrda Milli Məclisdə yəni Prezident İlham Əliyev cənablarının təşəbbüsü ilə yəni belə bir qanun təsdiqləndi. Müstəqillik böyük bir nemətdir. Həqiqətən də biz müstəqil Azərbaycanda ölkəmizdə yaşayırıq. İnsanlar, xalqlar vardır ki, müstəqillik nemətindən məhrumdur. Bizlər də uzun illərdə bu nemətə nail olmamışdıq. Rəbbimizə həmd olsun bu gözəl vətənimizdə müstəqillik yurdunda yaşayırıq. Allah həmd olsun bu gözəl vətənimizdə müstəqilliyə nail olmaq üçün əlbəttə ki, öz canını fəda edən şəhidlərimiz var. Birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi, həmçinin bu gözəl vətənimizin sabitliyi üçün, müstəqilliyi üçün, yeni Azərbaycanımızın müstəqilliyi üçün, güclü dövlət olması üçün əlbəttə ki, mərhum Heydər Əliyev, Allah qəni-qəni rəhmət eyləsin, öz biliyini, bacarını heç zaman əsirgəməmişdi. Həmçinin onun siyasi kursunu davam etdirən İlham Əliyev cənabları, uca Allah hər zaman rəhbərimizi İlham Əliyev cənablarını müvəffəq eyləsin işlərində, uzun ömürlər bəxş eyləsin, başını hər zaman uca eyləsin. Amin, amin. Müstəqillik böyük bir nemətdir. Buna görə biz hər zaman dualar etməliyik ki, müstəqilliyimiz daim olsun, əbədi olsun. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Hər bir insan yəni müstəqil yaşamaq həqiqətən də gözəl bir nemətdir ki, ölkəmizdə əmin-amanlıq içərisində Rəbbimizə həmd olsun yaşayırıq. Bu nemətin ən gözəlini bizlər hiss edirik. Ona görə də üzərimizə düşən nədir? Çoxlu-çoxlu Rəbbimizə dualar etmək. Rəbbimizə həmd olsun bu gözəl vətənimizə görə, əmin-amanlıq yurduna görə, müstəqil dövlətimizə görə, bu vətənimizə görə. Allah xalqımızı qorusun, bu gözəl vətənimizi qorusun, əmin-amanlığımız daim olsun. Uca Rəbbimiz hər zaman ölkəmizə firavanlıq olsun, bolluq olsun, gözəllik olsun, sabitlik olsun. Allah təala düşmənlərimiz və havadarlarını, şərlərini bu gözəl vətənimizdən uzaqlaşdırsın. Uca Allah əskərlərimizə güc-qüvvət versin. Hər zaman ordumuza güc-qüvvət versin. Şəhidlərimizə Allah təala qəni-qəni rəhmət eyləsin. Dərgahında ən uca məqama yetişdirsin. Amin, amin, amin. Hər bir insanın borcudur ki, bu gözəl vətənimiz üçün dua etmək. Həmçinin bir insanın xoşbəxt həyat yaşaması üçün, xoşbəxtlik üçün yəni faydalı vasitələr. Yəni hər kəs bu dünyada əlbəttə ki, xoşbəxt olmaq istəyir. Yəni xoşbəxtlik, yəni qəlbin rahatlığı, yəni düşünün, bir qəlbin rahatlığı, sevinc və qəm-qüssənin aradan qalxması hər kəsin arzusudur. Yəni xoşbəxtlik qəlbi rahatlıq. Və bununla gözəl bir həyat vəd edilir. Yəni bunun, yəni dinimizdə vasitələri, təbii vasitələr, həmçin praktikaya aid səbəbləri vardır. Yəni bu səbəblərin hamısı bir araya gəlməsi yalnız möminlərə xasdır. Yəni bəzi insanlarda isə bəzi səbəblər müəyyən dərəcədə nisbətən çatsa da, yəni faydası təsiri görürsən ki, az olur. Nəyə görə? Çünki qəlb hər zaman qəlbi, yəni insan qəlbini uca Allaha bağlamalıdır. Yəni bu həqiqətən də ən önəmli məsələlərdən birisidir. Yəni bir insanın qəlbinin rahat olması və xoşbəxt həyat, yəni sevincli həyat. Bunun ən böyük əsası nədir? Əlbəttə ki, birinci el-imanu və əməl-us-salih. Yəni Allaha olan iman, yaxşı əməllər. Çünki Allah təala buyurur: "Mənə əmələ salihən min zəkərin əv unfə." Yəni kişi və qadınlardan kim yaxşı əməl edərsə, Allah ona gözəl pak həyat bəxş edər. Yəni qəlbi rahat olar. Uca Allah təala bu ayədə imanla yaxşı əməlləri, salih əməlləri cəm etdi və bunun da
böyük bir mükafatı vardır. Həm bu dünyada, həm də ahirətdə. Çünki Allah iman gətirən doğru imanlıyla, salih əməllə onun əxlaqı gözəlləşir, qəlbi güclü olur və bunun da əlbəttə ki, dünya və ahirət faydaları və ən böyük nədir? İnsanın qəlbində sevinç, rahatlıq və insanın qəm-qüssədən, kədərdən uzaq olması hər kəsin arzusudur ki, qəlbində hər zaman nə olsun? Sevinc olsun. Yəni, hər bir insan bunu istəyir. Baxın, gözəl bir faydalar vardır ki, dinimizdə olan gözəl faydalar. Ümumiyyətlə, hər kəs bunu gözəl istəyir. Baxın, deyir ki, sevincin yaranmasına və kədər qəm-qüssənin aradan qalxmasına səbəb olan amillərdən biri də qəm-qüssə gətirən səbəblərin aradan qaldırılması, sevinc gətirən səbəblərin əldə edilməsidir. Yəni, insan özü də çalışmalıdır. Yəni, sevincin yaranmasına, kədərin, qəm-qüssənin aradan qalxması səbəb olan amillərdən də insan uzaq durmalıdır. Əksinə, hər zaman qəlbində sevincin olması üçün çalışmalıdır. Bax, bu da gözəl faydalardan birisi. Gözəl həyat istəyirsənsə, xoşbəxt həyat istəyirsənsə, gözəl vasitələrdən birisi. Bu, keçmişdə baş verən və geri qaytarılması mümkün olmayan bəlaları unutmaqla baş verir. Keçmiş keçmişdə qaldı. Və insan bu barədə düşünməyin əbəs və qeyri-mümkün olduğunu başa düşər. Yəni, ona görə də bu dəlilikdir, deyir. Buna görə də insan bu barədə düşünməmək üçün qəlbinə qarşı mübarizə aparmalıdır, əgər xoşbəxt olmaq istəyirsənsə. Həmçinin insan gələcəkdə baş verəcək ehtimal edilən qorxu, yoxsulluq və s. narahat edici şeylərdən uzaq durmalıdır. Və anlamalıdır ki, gələcəkdə baş verəcək hadisələrdən xeyir və şər tam məlum deyil. Xeyir və bəlalar Allahın əlindədir. Bəndlərin əlində isə ancaq xeyrin əldə edilməsi və zərərin dəf edilməsi üçün çalışmaq var. Bəndə anlamalıdır ki, gələcək narahatlığından fikrini uzaqlaşdırıb işini Rəbbinə həval etsə və Rəbbinə bu işdə arxain olsa, etimad etsə, o zaman qəlbi sakitləşər, işləri düzələr və qəm-qüssə aradan qalxar. Baxın, ən gözəl nədir? Səbəblərdən, yəni xoşbəxt olmaq üçün nədir? Vasitələrdən birisi. Həmçinin, yəni bu mövzuda ən faydalı şeylərdən birisi nədir? Yəni xoşbəxt həyat. Onun xoşbəxt həyat üçün faydalı vasitələr. Peyğəmbərimizin səhih hədisdə tövsiyə etdiyidir. Sizdən aşağı olanlara baxın, sizdən yuxarı olanlara baxmayın. Yəni aşağı olan ki, yəni səndən, sənin əlində olan nemətlər nə qədər insanlarda yoxdur. Bu Allahın verdiyi, Allahın sizə verdiyi nemətləri kiçik görməməyiniz üçün daha münasibdir. Yəni insan bu böyük təlimatı öz gözləri önündə canlandırdı da özünün sağlamlıq və onun davamlı nemətləri, ruzu və onun ardıcılları baxımından bir çox insanlardan üstün olduğunu görər. Nə qədər çətin durumda olursa olsun, bu düşüncə onun narahatlığını, qəm-qüssəsini aradan qaldırar və ona Allahın verdiyi nemətlərdən dolayı sevinc və məmnuniyyət gətirər. Bax, bu da ən gözəl nədir? Faydalı vasitələrdən birisidir. Əlimizdə olan nemətlərin qədrini bilək. Özümüzdən yuxarıda olanlara deyil, özümüzdən aşağıda olanlara baxaq. Həmçinin, yəni, xoşbəxt həyat, hər kəsin arzusudur. Yəni, qəlbi sevinc, rahat içərisində, mutlu. Bunun faydalarından, səbəbdə vasitələrindən birisi nədir? Qəlbin genişlənməsi və rahat tapması üçün ən böyük səbəblərdən birisi Allaha çox zikr etməkdir. Bu qəlbin genişlənməsi, rahatlıq tapması və qəm-qüssənin aradan qalxmasında çox böyük təsiri vardır. Uca Allah buyurur ki, bilin ki, qəriblər yalnız Allahı zikr etməklə rahatlıq tapar. Allahı zikr etməyi bu istəyin əldə olunmasında xüsusi bir təsiri var və bəndə bu zikr vasitəsilə Allahın mükafatını və savabını gözləyər. Xoşbəxt həyat üçün deyir, bu da nədir? Gözəl vasitələrdən birisi. Həmçinin baxın, xoşbəxt həyat üçün faydalı vasitələrdən birisi, bunu Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur. Nə deyir? Sənin üçün faydalı olan şeylərə can at, Allahdan kömək istə və acizlik etmə. Başına bir iş gəlsə, kaş ki belə etsəydim, belə olardı demə. Lakin de, bu Allahın qədəridir
Və o nə istəsə onu etdi. Çünki kaşki demək şeytanın qapısını açar. Peyğəmbərimiz burada hər vəziyyətdə faydalı işlərə can atmağı, Allahdan kömək istəməyi baxın, və zərərli təmbəllik olan acizliyə boyun əyməməyi əmr etmişdir. Bununla yanaşı baş verən keçmiş işlərdə Allahın qəza və qədərinə təslim olmağı da göstərmişdir. Bu da xoşbəxt həyat üçün nədir? Səbəblərdən, vasitələrdən biridir. Baxın, həmçinin insan bəzən görsən ki, insanın əsəbi, sinirləri yerində olmur, əsəbləşir. O zaman xoşbəxt həyat qəlbindən çıxır, rahatlıq qəlbindən çıxır. Bunun da vasitələri var dinimizə faydalı. Nədir? Sinirlərin gərginliyi və qəlbin bəzi narahat edici şeylərdən qaynaqlanan sıxıntısını aradan qaldıran səbəblərdən biri də nədir? İnsanın faydalı bir işlə və ya faydalı bir elm öyrənməklə məşğul olmasıdır. Faydalı işlə məşğul olsan, qəm-kədər səndən uzaqlaşacaq. Faydalı bir elm öyrənsən, qəm-kədər səndən uzaqlaşacaq. Baxın, nə deyir? Bu qəlbin həm narahat edici məsələlərə diqqətini yayındırar və bəlkə də həmin narahatlıq və qəm-qüssə yaradan səbəbləri unutmasına səbəb olar. Nəticədə insanın ruhu sevinir və fəaliyyəti artır. Nə gözəl fayda. Bu səbəb həm mömin, həm də başqalar üçün ortaqdır. Lakin mömin öz iman, ixlas və niyyəti ilə fərqlənir. O, məşhur olduğu elmə və ya öyrətdiyi elmə səmiyyətlə yanaşır və bildiyi xeyirli işləri həyata keçirir. Yəni, gözəl həyat üçün ən gözəl nədir? Faydalardan birisi, vasitələrdən birisi. Baxın, həmçinin bir insan hər zaman istəyir ki, qəlbində nədir? Sevinc olsun. Baxın, deyir ki, qəlbin rahatlığı, sevinc və qəm küsən aradan qalxması hər kəsin arzusudur. Və bununla gözəl həyat vəd edilir. Hər kəs bunu istəyir. Yəni, hər kəsin arzusu budur. Amma bunun vasitələri, faydalı vasitələri nədir? Bunlardan birisi Peyğəmbərimizin dediyi gözəl bir söz. Möminin işinə təəccüblənirəm. Onun bütün işləri xeyirlidir. Əgər ona bir yaxşılıq üz verərsə, şükr edər və bu onun üçün xeyirli olar. Əgər ona bir çətinlik gəlsə, səbr edər, bu da onun üçün xeyirli olar. Bu yalnız möminlər üçün mümkündür, deyir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Baxın, Peyğəmbərimiz möminin xoşbəxtliklərdən və çətinlikə əldə etdiyi mükafatların ən xeyirlərin iki qat olduğunu bildirmişdir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Yəni, baxın, bunlar ən gözəl, faydalı nədir? Vasitələrdir. Çoxdur vasitələr. Dinimizdə buyurulan, Rəbbimizin buyurduğu, bəzən təcrübə ilə olur. Hər kəs bu məsələlərdə qəlbin rahat olması üçün bu gözəl faydaları dərk etməlidir. Baxın, bunlardan birisi, qəm-qüssəni narahatlı aradan qaldıran səbəblərdən biri də insanlara yaxşılıq etməkdir. Həm sözlə, həm də əməllə müxtəlif yaxşılıqlar göstərməkdir. Bunlar hamısı xeyr və yaxşılıqlar və yəni Allah həm salih, həm də bəzi hallarda qeyri-salih insanlardan qəm-qüssəni belə qaldırar. İstər insan salih olsun və ya olmasın. Amma yaxşılıq edəndə Allah nə edir? Bəzi hallı qeyri-salih insanlarda da qəm-qüssəni, narahatlığı göstərilən yaxşılıqların miqdarına uyğun olaraq aradan qaldırar. Yaxşılıqların nə qədər çoxdursa, o qədər də qəm-qüssə səndən aradan qalxar. Lakin mömin bu yaxşılıqların ən böyük faydasını əldə edir və onun yaxşılığı ixlas və mükafat üçün səmmi niyyətlə həyata keçirilir. Yəni, hər bir yaxşılığı, hər bir əməlini Allah üçün edir və Allah dağdan bunun qarşısını neyniyir, mükafatını gözləyir. Yəni, mömin, bax, bunlardan yapışarsa, Allah ona neyniyər, gözəllər, bəxşələr. Həmçin, baxın, nə deyir? Mömin öz iman, ixlas və niyyəti ilə fərqlənir. O, öyrəndiyi və ya öyrətdiyi elmə, ha belə bildiyi xeyir işlər məşğul olarkən bunları səmiyyətlə yerinə yetirir. Əgər bu ibadətdirsə, ibadət olaraq yerinə yetirir. Əgər dünyəvi bir iş və ya adət halında olan bir məşğuliyyətdirsə, ona düzgün niyyət əlavə edərək bunu Allahın itaətinə yardım etmək məqsədir edir. Hər bir şeyi. Demək ki, bu işi Rəbbimin razılığını qazanmaq üçün edirəm. Baxın, həmçinin
gözəl faydalardır bunlar xoşbəxt həyat üçün. Bunları əməl etsək, dərk etsək, insan hər gün sevinç içərisində yaşayar. Rəbbimizə həmd olsun. Baxın deyək ki, insanın Allahın ona verdiyi zahir və batini, dini və dünyavi nemətləri haqqında düşüncəsi o qədər çox olarsa, Rəbbinin ona nə qədər böyük xeyir verdiyini və bir çox bəlalardan qorduğunu görər. Şübhəsiz ki, bu düşüncə qəm-qüssəni aradan qaldırar və sevinclik və xoşbəxtlik yaradar. Yəni, Allah tərəf sənə zahiri və batini, yəni nemətlər, qəlbi nemətlər nə qədər verib. Bunlar haqqında bir düşün. Düşün ki, Rəbbin bu nemətləri sənə verib və insanlarda olmayan nemətləri verib. Bunu düşünsən, o zaman nədir? Qəm-qüssən deyir, aradan qalxacaq. Bunlar hamısı gözəl nədir? Faydalardan birisidir. Yəni, amma insan nə etməlidir bunlara? Əmr etməlidir. Yəni, əməl etməlidir bunlara. Yəni, bunlar gözəl faydalardır. Baxın, gözəl faydalardan birisi həmçinin bir insanın xoşbəxt həyata nail olması üçün. Peyğəmbərimiz olsam, işləri iki qismə ayırmışdır. Bir qismi insanın əldə etməsi, əldə edə biləcəyini əldə etməyə çalışması və ya zərəri dəf etməsi və ya onu yüngülləşdirməsi mümkün olan işlərdir. Bu işlərdə insan öz səylərini ortaya qoymalı və ibadət etdiyi Allahdan kömək istəməlidir. Digər qism isə insanın heç bir şəkildə təsir edə bilmədiyi işlərdir. Başdan bir bəla gəlir məsəl üçün. Bu işlərdə insan rahatlıq tapmalı, razı olmalı və təslim olmalıdır. Şübhəsiz ki, bu prinsipə riayət etmək sevincin səbəbi qəm-qüssənin isə aradan qalxmasına bir vasitədir. Bacardığını etdin, bacarmadığında Allaha təslim oldun. Yəni, həqiqətən də insan bunlara əməl etsə, bu dünyada xoşbəxt olar. Baxın, həmçinin gözəl, yəni bu xoşbəxt həyat üçün vasitələrdən biri. Baxın, qəm-qüssəni aradan qaldıran səbəblərdən biri də fikrin tamamilə bugünün işlərinə yönəldilməsi, bugünün işlərini və gələcəkdə işlərdən narahat olmamaq, keçmişin itirilmiş vaxtına kədərlənməməkdir. Bu səbəbdən də Peyğəmbərimiz qəm-qüssədən Allaha sığınmışdır. Deyərdi ki, hər səhər axşam Allahım qəm-qüssədən sənə sığınıram. Keçmişdə baş verən və geri qaytarılması mümkün olmayan şeylərə görə kədər və gələcəkdə baş verəcək şeylərdən qorxmaq səbəbilə yaranan qəm-qüssə insanı narahat edir. Buna görə də insan bugünkü günün övladı olmalı. Bütün ciddiliyini və səylərini bu günü və hazırki vaxtını islah etməyə yönəlməlidir. Qəlbi bu işlərə yönətmək, işləri mükəmməl şəkildə yerinə yetirməyə səbəb olur və insanı bu yolla qəm-qüssədən xilas edər. Nə gözəl bir fayda. Gününü düşün. Keçmiş, gələcək gəlməyib belə. Keçmişdə, ya gələcək hələ gəlməyib. Keçmişdə olanlar da artıq keçmişdə qaldı. Sən onu aradan qaldıra nədir? Bilməzsən. Baxın, həmçin deyir ki, vasitələrdən birisi, nə gözəl bir fayda. Mömin imanının gücü, səbrinin genişliyi, Allaha olan təvəkkülü və ona olan güvənməsi ilə fərqlənir. Bu xüsusiyyətlər onun cəsarətini artırır, əzimkarlığını artırır, qorxu ağırlığını yüngülləşdirir və çətinlikləri asanlaşdırır. Çünki Rəbbinə güvənib. Hər bir şeydə ona sən ümid edirsən. Baxın, nə deyə altı Quran-ı Kərimdə? Əgər siz əzab çəkirsinizsə, onlar da sizin çəkdiyiniz kimi əzab çəkir. Siz isə Allahdan onların ümid etmədiyi şeyləri umursunuz. Yəni, möminlə digərinin fərqi. Yəni, onlara Allahın köməyi, xüsusi yaxınlığı və dəstəyi verilir ki, bu da onların qorxularını dağıdır. Allah təala buyurur, səbr edin, çünki Allah səbir edənlərlədir. Ənfəl surəsi. Yəni, bunlar hamısı nədir? Gözəl, faydalı vasitələrdir ki, mümin xoşbəxt olmağa nədir? Səy göstərməlidir. Baxın, həmçinin səbəblərdən birisi, yəni, deyir ki, Allah təala Quran-ı Kərimdə, Allah təala buyurur, çoxlu gizli danışmaların çoxunda xeyir yoxdur. Ancaq hər kəsə sədəqə vermək, yaxud yaxşılıq etmək və ya insanlar arasında barışdırma məqsədi ilə danışarsa, kim Allahın razılığını qazanmaq məqsədi ilə bunu edərsə, ona böyük bir mükafat veriləcəkdir. Allah bu işlərin hamısının xeyir olduğunu bildirir və xeyrin daha çox xeyir gətirdiyini, şərin isə aradan qalxdığını vurgulayır.
Mümin Allah razını istəyərək bu işləri yerində yetirəndə ona böyük mükafat veriləcəkdi. Bu böyük mükafatlardan biri də qəm-qüssənin, narahatlıqların və oxşar şeylərin aradan qalxmasıdır. Yəni, boş-boş uzun-uzun danışmada yox, nə də fayda var? Yaxşılıq etmək, zikr etmək, insanları bağışdırmağa çalışmaq, Allah razını qazanmaq. Bu insanın qəlbinə deyir, sevinc verər. Yəni, bunlar hamısı nədir? Vasitələrdən birisidir. Həmçinin bir vasitədə Allahın zahir və batın nemətlərindən danışmaq da vacibdir. Yəni, ey Rəbbim, sən mənə nə qədər nemətlər vermişsən? Çünki bu nemətləri tanımaq və onlardan danışmaq insanın qəlbindən kədər və qüssəni götürür və onu şükr etməyə təşviq edir. Şükür bəndənin əldə edə biləcəyi ən yüksək və ən ali dərəcədir. Hətta insan kasıblıqda və ya xəstəlikdə yaxud başqa bir bəla ilə üzləşsə belə, əgər o Allahın sayısız hesabı nemətləri ilə başına gələn xoşagəlməz hadisələri müqayisə edərsə, xoşagəlməz hadisələrin nemətlərlə müqayisədə heç bir dəyəri qalmaz. Əksinə, Allahın bəndəni bəla ilə sınaması halında, əgər bəndə bu bəlanı səbir, razılıq və səmiyyətlə qarşılayarsa, bəlanın ağırlığı azalar və qəlbə yüngüllük gətirək. O bəlaya səbr etdiyinə görə alacağı mükafat və savabı düşünərək səbrin acısını unutduracaq olan bu mükafatın şirinliyini hiss edər. Baxın, nə gözəl xoşbəxt olmaq üçün nədir? Faydalardan faydalı vasitələr. Uca Allah bizləri eşidib faydalandığı qullarından eyləsin. Rəbbimizə həmd olsun. Rəbbimizə şükürlər olsun. Uca Allah da bu gözəl cümə günündə dualarımızı qəbul eləsin, bu gözəl vətənimizi qorusun. Həqiqətən də cümə günü duaların qəbul olduğu gündür. Gözəl bir fayda buyurur Rəbbimiz Quran-ı Kərimdə, وَلْتَنْدُرْ نَفْسُمْ مَنْ قَدْ نَمَتْ لِغَدِينَ Hər kəs sabah üçün nə hazırladığına baxsın. Yəni, sabah, ahirət. Baxın, nə deyir gözəl alimlərdən birisi? Allahın nemətlərini düşünün ki, şükür edəsiniz. Günahlarınızı düşünün ki, bağışlama diləyəsiniz. Laqeydliklərinizi düşünün ki, peşman olasınız. Allahın yaratdığını və hikmətlərini düşünün ki, onun böyüklüyünü və hikmətini anlayasınız. Önünüzdəki işlərə baxın ki, onlarla hazırlığınızı görün. Öyrənməyə ehtiyac duyduğunuz bir məsələ varsa, onu deyir, öyrənin. Nə gözəl bir fayda, həqiqətən də. Baxın, nə deyir həmçin Rəbbimiz? Hər kəs sabah üçün nə hazırladığına baxsın. Nə deyir alimlərdən birisi? Ömrünüzün qiymətli anlarını boşuna sərf etməyin və onları əvəzsiz qoymayın. Çalışın ki, hər nəfəsiniz ya ibadət, ya da Allahın razını qazanmaq üçün bir yaxınlıqla dolu olsun. Rəbbimiz həmçinin nə deyir? Eyni ayə. Hər nəfər, hər kəs sabah üçün nə hazırladığına baxsın. Çalışın ki, vaxtınızı ibadətlə doldurasınız və heç bir vaxt laqeyd keçirməyəsiniz. Bax, bu ayədən gözəl faydalar. Rəbbimiz buyurur, hər kəs sabah nə üçün hazırladığına baxsın. Bilin ki, həyat müddətiniz məhduddur. Və nəfəsləriniz saylıdır. Hər nəfəsdə bir parçanız azalır. Həyat qısa, qalan hissəsizə çox azdır. Hər bir an qiymətli bir mücəvhər kimidir. Onun əvəzi yoxdur və təkrar edilmir. Bu qısa həyatda əbədi səadət və ya əzab qazanılır. Yəni, insan nə qədər gözəl əməllər etməyə nədir? Çalışmalıdır. Yəni, həqiqətən gözəl nədir? Faydalardan birisidir. Baxın, gözəl bir dua istəyirəm dinləyicilərimizə bölüşək. Yəni, bu Allah da Quran-ı Kərimdə buyurdu dualardan birisidir. Mağara sahibi, Əshab-ül Kəhfin duasıdır. Yəni, bu duanı daimi uca Allahın müvəffəq etdikləri edər ancaq deyir. Həqiqətən, çox insanlar görürsən ki, bu duanı etmirlər. Hansı ki, ən əzəmətli dualardan birisidir. Nə demişdi mağara sahibləri? Rabbənə ətinə min lədunka rəhmətən və həyi lənə min əmrinə rəşədə. Ey Rəbbimiz, bizə öz dərgahından mərhəmət bəxş et və işimizə fərəc ver. Yəni, sıxıntımızı aradan qaldır. Öz dilimizdə deyə bilərik. Yəni, bu, mağara sahiblərinin duasıdır. Baxın. Yəni, kim bu duanı edərsə, Allah onu hidayət edər, Allah onu doğru yolda müvəffəq edər. Baxın, çünki bu duanı seçibsə, digər dualar içərisində Allah onu müvəffəq edəcək, çünki o, İnsanın halına uyğundur. Hər bir insanın bir istəyi var, bir düşüncəsi var, bir çətinliyi ola bilər. Yəni, insanın gündəli halına, həyatına uyğundur. Çünki orada ət-tədarru var, yəni Allaha yalvarış var. Həmçin orada Allaha tərif var. Həmçin bu duada
insanın Allah'a mühtaclığını etiraf var. Çünkü burada lafızlar, yani kelimeler çok dikkatle seçilib. Rabbena atina. Ey Rabbimiz deyir. Bizə deyir, dərgahından rəhmət yani ver. Baxın. Burada neyə görə birinci nə ilə başladı? Rabbena, ey Rabbimiz. Bizə öz dərgahından mərhəmət bəxş et və işimizə fərəc ver. Birinci nə ilə başladı? Rabbena, ey Rabbimiz. Bu nə deməkdir? Allaha tərif deməkdir. Həmçinin Allahın rububiyyət sifəti ilə Rəbb, kainatın Rəbbi. Bu adla Allah'a yaxınlaşmaq. Çünki nəyə görə? Vəziyyət bunu tələb edir. Rəbb adı ilə Allah'a yaxınlaşmaq. Ən çətin durumda, ən sıxıntı durumunda. Çünki onların halı deməli, nə idi? Sıxıntı alında, əlaçsızın durumu. O zaman deməli, Allah'ın rubiyyəti ilə, Rəbb sifəti ilə Allah'a yalvarmaq. O kəsin ki, bütün qapılar üzünə bağlanıb. Deməli, ən çox insanın ehtiyacı olduğu bir hal, ilahi bir nimətə. Allah onları qorusun, Allah onları inayəti altına alsın. Bu da Allahın rubiyyət sifəti olur. Rabbul aləmin, göylərin, yerlərin sahibi. Dedilər, Rabbənə ətinə. Baxın, dedi, ətinə itiyən feili ərəb dilində xüsusi bir mənası var. Yəni, ey Rəbbim, bu rəhmət sırf sənin nimətindir. Biz buna layiq deyilik. Sən bunu verənsən ancaq. Amma demədi, atinə. Ərəb nə? Ata sözündə biraz şey var ki, sanki mənim buna haqqım çatır da bunu istəyirəm. Amma əti sözündə bir gözəlliyi var ki, yəni sırf sənin rəhmətindir, neymətindir. Mənim layiq olmadığım halda. Ona görə deyir, Rabbənə ətinə min lədunkə rəhmətən. Nəyə görə birinci rəhmət istədilər? Yəni xüsusi bir rəhmət Allah dərgahından. Sanki deyək, ey Rəbbimiz, ancaq səndən bunu istəyirik, bu rəhməti səndən gözləyirik, halımıza uyğun sıxıntı alındayıq. Sənsən bütün bunların sahibi. Və sonra nədir? Və həy lənə min əmrinə rəşədə. İşimizə fərəc ver. Burada tərcümədə deyil, işimizə fərəc ver. Həy, yəni rahatlaşdır deməkdir. Yəni, durumumuzu rahatlaşdır. Ruş nə deməkdir? Yəni, doğru yol. Yəni, o doğru yolda. Hər bir işdə səbəbləri də rahatlaşdır. İstər ruzu yolu olsun, istər bir sıxıntı olsun. Ya ey Rəbbim, sən bizə bu səbəbləri də ver. Əlaçsız qalmışıq. Tutunacaq səbəbin yoxdur. Yəni, səbəbləri də rahatlaşdır ki, hər bir şeydə, tövbədə rahatlaşdıran o, ibadəti rahatlaşdıran o, ruzu səbəblərini rahatlaşdıran o. Ona görə bu, Quran-ı Kerimdə ən gözəl nədir? Dualardan birisidir. Yəni, bunu görə İnsan neynəsin, öyrənsin, elə öz dilimizdə də. Amma qısa kəlimələr görün nə qədər məna izah etdiyi bu duada. Rabbənə ətinə min lədunkə rəhmətən və həyyi lənə min əmrinə rəşədə. Ey Rəbbimiz, bizə öz dərgahından mərhəmət bəxş et və işimizə fərəc ver. Bunu demək kifayətdir. Bütün istəklərin bunun içərisində girir. Yəni, insanın dilə ki, halına uyğun bir dua. Kim bu duanı çox edərsə, Allah ona bütün qapılarını açar. Sadəcə məsələ nədir? Müvəffəqiyyət. Kim müvəffəq olacaq və ya kim müvəffəq nədir? Olmayacaq. Müvəffəq olan odur ki, bu dua neynəyər? Dilindən düşülməz. Həmçinin baxın, qəm qüssəni aradan qaldıran ən çox nədir? Əstəğfurullah zikri. Nəyə görə dinimizdə deyir ki, çoxlu əstəğfurullah diliyin? Allah da Quran-ı Kerimdə bütün peyğəmbərlər əmr edib, peyğəmbər qövmlərini əmr edib, peyğəmbərimiz çox dedir, deyərdi. Nəyə görə? Çünki günahlarımız çox. Niyə? Çox danışırıq. İnsan gün ərzində 7000 kəlmə danışır, daha çox. O kəlmələrimiz bilmirik, hesabımıza savabda yazıldı, yoxsa günahlara yazıldı. Deməli, çoxlu nədir? Bağışlanma diləməliyib bu dillərimizlə. Yəni, dillərimizdən səhv çox edirik. Yəni, gün ərzində 7000, yəni. Daha çox da danışan var. Yəni, təxmini. Yəni, bu kəlmələr içərisində görə nə qədər nədir? Səhvlərimiz var. Həmçin, nəyə görə istiğfar? Çünki, əstəğfurullah səndən bəlanı uzaqlaşdırır. İkinci, ailəndən bəlanı uzaqlaşdırır. Allah qorusun, bəlkə ailə fərdlərinə bir bəla gələcəkdir onların etdiyi günahına görə. Amma sən əstəğfurullah deyəndə, Allah da tək səni deyil, ailəni də bəladan uzaqlaşdırır. Evini də bəladan uzaqlaşdırır. Bir günahlara görə bəlkə bir bəla gələcəkdir. Ona görə əstəğfurullah, dilindən düşürmə. Öz nəfsindən, ailəndən. Hətta sənin yaşadığı cəmiyyətdə belə Allah tərəfindən şərləri uzaqlaşdırar.
herkes estağfurullah nedir? Dilinden düşürmesin. Çünkü estağfurullah nimetlerin cəlb edilmesi, bereketli olması, artırması, ruzunun artması sebebidir. Baxın deyik, həmçinin deyir, evladların bereketi olması. Həmçinin sənin neslinin bereketi olmanı istəyirsənizə. Baba nənələrin ən çox dərdi nədir? Nəvələrim gözəl olsun. Dilinizdən düşürməyin estağfurullah zikrini. Ey babalar, ey nənələr, ey atalar, ey analar. Həmçinin estağfurullah insanda olan qəm-qüssəni aradan qaldırar və gələcək qəm-qüssədən onu qoruyar. Borcun var, bir sıxıntın var və ya gələcəkdə bir işdə çətinliyin var. Estağfurullah neyinə? Dilindən düşürmə. Çünki orada nə var? Sıxıntıları, bəlaları, müsibətləri aradan qaldırmaq var. Həmçinin estağfurullahın da ən gözəl vaxtı nədir? Baxın, əzəmətli bir xəzinə, dəyərli bir xəzinə süb çağında. Süb namazına bir yarım saat qalmış. Allah da tərifləyir. Estağfurullah diliyənləri ən çox vaxtı. Nəyə görə? Çünki uca Allah dünya səmasına endiyi bir vaxt, dualar qəbul etdiyi vaxt, ruzları paylandığı bir vaxt, şafaları payladığı bir vaxt. Yəni bu heç olmasa bir rükət vitri qıl. Heç olmasa dur qibləyə, süb namazına bir 15 dəqiqə qalmış, estağfurullah nədir? Dilindən düşürmə. O zaman görəcəksən Allah da sənə nə qədər nədir? Xeyir qapılarını açır. Həmçinin, baxın, ən sadiq yaxşılıq nədir valideynlərə? Valideynlər dünyadan köçəndən sonra. Bundan böyük yaxşılığı yoxdur. Ən böyük yaxşılıq məhz budur valideynlərə. Ən sadiq yaxşılıq. Çünki insan həyatda yaxşılıq eləyə bilər, o yaxşılığın içərisinə riya olar, özünü göstərmək olar və s. bir şey dünya neməti. Amma valideynlər dünyadan köçəndən sonra sən onlar üçün yaxşılıq edirsənsə, deməli bu ən sadiq yaxşılıqdır. Çünki sən heç kimsə görmür, qəlbindən ancaq Allah bilir və valideynlərimizin daha çox ehtiyacı var. Nəyə? Bağışlanmağa. Denə ki, ey Rəbbim, valideynlərimi bağışla. Onlara rəhm elə. Bəlkə sənin bir rəhmət duandan Allah tələ onlar bütün xeyir qapılarını açacaq. Eğer bir ana, bir ata bu dünyada deyilsə, deməli, onların daha çox sənin yaxşına ehtiyacı var. Onların yerinə sədəqə vermək, bir də onlar üçün çoxlu bağışlanma diləmək. Rabbi xfirli vali varidəyə. Ey Rəbbim, məni və valideynlərimi bağışla. Unutma, o anan, atan, sən balacıkən sənə baxıb, nazınla oynayıb, səhərə kimi yuxsuz qalıb, sənlə ağlayıb, sənlə sevinib. Sən də indi ona yaxşılığının vaxtıdır və əsasən dünyada olmayandan sonra. Valideynlərini yerinə sədəqə vermək, sənə görə işləyib, əziyyət çəkib ata, ana, ona görə ən sadiq yaxşılıq nədir deyir? Dünyada köçəndən sonra. Dünyadaykən yaxşılıq edərsən, üzünə tərifləyərsən, yəni dünyadır, bunu etməlisən. Amma qəlbini Allah bilir, nə üçün etdin? Amma sən valideynlərin dünyada deyilsə, onlar üçün bunu edirsənsə, deməli ən sadiq budur yaxşılıq. Çünki onlar səni görmür, eşitmir. Amma Rabbul Aləmi neyinir? Görür. Denə gecənin üçdə bir hissəsində. Rabbi xfirli vali valideyyə. Ey Rəbbim, məni və valideyni bağışla. Denə ki, ya ərhəmən rahimin, ey rəhimlən rəhimlisi, valideynlərimə rəhm eylə. Valideynlərimə rəhm eylə. Həmçinin deyir, ən gözəl hədiyə nədir? Bir valideyn üçün onun başına qiyamət günü vüqar, uca tacın qoyulması. O da nə ilə? Çoxlu bağışlanma diləmə ilə. Dağlar boyda savab görəcək. Ey Rəbbim, bu nəyə görədir? Evladın sənin üçün bağışlanma dilədiyinə görə. Həmçinin Quran oxumağı öyrən. Sən Quran oxumağı öyrəndikcə valideyn sevinir o dünyada. Nəyə görə? Qiyamət günü deyir, bir valideynin başına tac qoyulacaq. Onun deyir, bir nuru günəşdən də deyir, nurludur deyir. Və ona gözəl, bərbəzəyli, daşqaşlı paltar geyiləcək. Deyəcək, ey Rəbbim, hansı əməlimə görə? Evladının deyir, Quran öyrədiyinə görə. Evladın Quran öyrəndi, evində Quran oxuyur. Yəni, Quran əzbərləyir, Quran oxuyur. Kitabın ənzəlinə iləkə mübarək. Çünki bu kitab mübarək bir kitabdır, deyir. Kim Quran-ı kərimi öyrənərsə, öyrədərsə və ona əməl edərsə, valideynləri ən çox bundan faydalanacaq nədir? Qiyamət günü. Baxın, valideynlərimiz üçün indi biz çalışmalıyıq. Onlar bizim üçün çalışıb, əziyyət çəkdilər. Əgər bu dünyada deyillərsə, indi sadiq yaxşılıq, bax, indi bizdə başlayıb. Həqiqətən də biz sadiqi yoxsa yox. Sadiq odur ki, valideynləri heç zaman dualarda unutmaz və onlar üçün çoxlu bağışlanma diləyər. Allah dünyasını dəyişən valideynlərimizi bağışlasın. Ya hay, ya qayyum, ya zəlcəlal və ikram. Allahım səndən diləyirik. Dinləyicilərimizə bərabər
bu güzel cümle günün son saatlerinde. Şehadet edirik sen Allah'san, senden başka ibadete de hak məbudu yoxdur. Sen təksən, heç kəsə möhtac qalmayan, doğmayıb, doğulmayan və tayı bənzəri olmayansan, Allah'ım sənə yalvarırıq. Həm sənədir, səndən başqa ibadətlə haqq məbud yoxdur, təksən heç bir şərikin yoxdur, ya məndən. Ey göyləri, yerləri yaradan, ya Zəlcəlal və İkram, ya Hayya Qayyum, sənin heç nə ehtiyacın yoxdur, sən zənginsən, bütün yaratdıqların sənə ehtiyacı vardır, yaratdıqların sayı qədər sənə mübarək həmdi sənalar olsun, sənin sonsuz salamın, xeyir duan olsun Peyğəmbərimizə, onun əhl-i beytin əshablarına, ya Rəhmən, ya Rəhim, ya Qaffar, ya Qarib, ya Mucib. Valideyn dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eylə. Qəbirlərini nurlu eylə, ey Rəbbimiz. Ey Rəbbimiz, sənə dualar edirik. Duaları qəbul edən sənsən. Adəm Peyğəmbərin dua etdiyi kimi sənə dua edirik dinləyicilərimizə bərabər. Ey Rəbbimiz, biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan, bizə mərhəmət etməsən, şübhəsiz ki, ziyana düşənlərdən olarıq. Ey Rəbbimiz, bizi bağışla bu gözəl cümə günündə. Dualarımızın qəbuluna mani olan bütün günahlarımızı bağışla və dualarımızı qəbul eylə. Ey Rəbbimiz, ya Səməd, ya Cəbbar, bütün varlılar sənə boyun əyər. Sən əmr edilən deyil, əmr verənsən, sən məğlub deyil, qadirsən, ya Cəbbar. Möhtaclığımızı bilirsən, göz yaşları içərisində sənə dualar edirik. Dualarımızın qəbuluna mani olan bütün günahlarımızı bağışla. Ey əzəmətli adlar sahibi, bir fağır qul kimi səndən diləyirik. Möhtaclığımızı, acizliğimizi etiraf edirik. Ey her şeye gücü yeten, yoktan var eden Rabbimiz. Biz sana güvendik, sana iman getirdik. Ellerimizi sana açtık. Sen gücüsen, biz zayıf. Sen zenginsen, biz fakir. Ey Rabbimiz, sana Yunus Peygamber'in dua ettiği kimi dua edirik. Bu acizler kapına geldi. Yunus Peygamber'in duasıyla senden başka ibadetle hak məbud yoktur. Sen paksan, nöksanadan uzaqsan. Bizler ise öz nefsimize zulmetmişik. Sən öz rəhmətinlə bütün sıxıntılarımızı aradan qaldır. Xəzinə sənin əlində olan hər bir xeyri səndən istəyir. Xəzinə sənin əlində olan hər bir şərdənsə sənə sığınırıq. Allahım, nemətin dayanmasından, bəxş etdiyin salamatın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Ya Razzaq, ya Qani, ya Fəttah, ruzumuzu bol bərəkətlə ilə. Ya Mənnən, ya Zəlcəli və İkram. Sənə qarşı həmişə gözəl zəndə olmağı bizə bəxş elə. Hər işimizdə sənə təvəkkül etməyi bizə nəsib elə. Sənə dost doğru ümid edən qullarından elə. Sən bizim atanamızı soru-sualsız birbaşa cənnətə girənlərdən elə. Ya Rabbəl Aləmin, ya Zəlcəli və İkram, sənə şükürlər olsun bu gözəl vətənimizə görə, bu müstəqilliyimizə görə. Allahım, sən bizim vətənimizi qoru, müstəqilliyimizi daimə elə, əminamallıq içərisində oruclar tutur, namazlar qılır, sənin adını uca tuturuq, ey Rəbbimiz. Əminamallığımız, sabitliyimiz, müstəqilliyimiz daimə olsun, ey Rəbbimiz. Sən bizim gözəl vətənimizi, bu müstəqil yurdumuzu, məkir düşmənlərimizin hilələrindən qoru, üçrəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Ölkəmizə həmişə bütün gözəl nemətləri ver, ey Rəbbimiz. Sən bizim əskər zabitlərimizi qoru, onlara güc-qüvvət ver, sağ-salamat ailələrini qoruşdur, ey Rəbbimiz. Sənin gücünlə səndən istəyirik, ey Rəbbimiz. Sən gücüsən, biz zəif, biz sənə möhtacıq, ey Rəbbimiz. Vətənimizi qoruyarkən, vətən müharibəsində şəhid olana şəhadətin qəbul elə, günahların bağışla, dərgahında ən uca məqama yetişdir. Ey Rəbbimiz, sən bizim Ali Baş Komandanımız İlham Əliyev cənablarını qoru, işlərini müvəffəq elə, uzun ömürlər bəxş elə. Sən rəhbərimiz İlham Əliyev qoru, başını hər zaman uca elə. Ey Rəbbimiz, bu gözəl vətənimizi qoru, ey Rəbbimiz. Allahım, səndən mərhəmətə layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılan açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxah işdən pay əldə etmək istəyirik. Ya Şafi, xəstəmizə şəfa ver. Ya Fəttah, subaylarımıza ailə qurmağı nəsib eylə, ey Rəbbimiz. Övladı olmayanlara salih övladlar bəxş eylə. Kiminlə istəyi arzusu varsa, istəyi arzusuna çatdır. Evi olmayanlara gözəl geniş ev nəsib eylə. Evlənməyənlərə gözəl ailə qurmağı nəsib eylə. Övladlarımı sənə itaat edən, səni sevən qullarından eylə. Sıxıntısı olanların sıxıntısı aradan qaldı. Borcu olanların borcundan ödənə yardım eylə. Xəstəmizə şəfa ver, ey Rəbbimiz. Ey ucal orjası, bütün kainatın sahibi, ya Məlikümlük, ya Rabbəl Aləmin, ya Səməd, ya Quddus, ya Əziz, ya Cabbarus Səməvəti vəl Ard. Dinləyicilərimiz bərabər gözəl dualar etdik. Halımız sənə bəllidir. Dualarımızı qəbul etməklə biz aciz qullarını bu cümə günündə sevindir.
Amin, amin, amin.